Aziz xanımlar, kanalıma ve yeni videoma hoş geldiniz. İnşallah her biriniz yaxşısınız. Şükür bizler yaxşıyıq. Alışveriş olmuştu biraz. Onları burada yerleştirirəm. Bu yağlar adını unuttum. Nə yağıdır? Ancaq yəni belə sifariş edirik, gətirirlər. Marketdən aldığımız yağlardan qiymət baxımından biraz bahadır. Ancaq sağlamlıq baxımından yəqin ki bunlar daha yaxşıdır. Ona görə də artıq bu yağlara keçmişik. Bunlardan alıb işlədirik. Bir də uşaqların bəzi ehtiyacları var idi. Corabdır, maykadır, bu kimi şeylər. Onlardan da hərisindən biraz belə aldırdım. Bizim evin olmazsa olması şirniyat. Bir gün, iki gün şirniyat bişirməyəndə artıq uşaqlar özləri istəyirlər ki, şirniyat bişirim. Bu səfər həm keks hazırladım, həm də kurabiyə bişirdim. İkisini ona görə bişirdim ki, heç olmasa yəni 2-3 gün belə geçsin, təzdən təkrar belə ard-arda günlər şirniyat bişirməyim. Son zamanlar elə belə eləyirəm, yəni bir gündə bişirirəm, hamısını hazırlayıram ki, bir neçə gün bizi idarə eləsin.
Pişirdiyim şirniyatlar, yəni bildiyimiz keks və kurabiyədir. Yəqin ki, çoxlarınız reseptini bilir, ancaq bilməyənlər olsa, mən yenə də rəylər bölümündə qeyd edərəm, oradan götürə bilərsiniz. Videomun da sonuna gəldik, inşallah bəyəndiniz. Sağ olun, sağlıqla qalın, Allah əmanət olun.